Aprel'in 18'i Avrupa İttifakı ve Avrupa Şurası'nın nümayende heyeti 2023-2027 inci illerde yaxşı idare etme namine tərəfdaşlıq programının 3-cü mərhələsi çərçivəsində Azərbaycan üçün birgə layihələr təqdim edib. Tədbiri Avrupa İttifakı'nın Azərbaycandakı səfiri Peter Mikhalko, Azərbaycan Xarici İşlər Nazirliyinin Beynəlxalq Hüquq Müdafiə İnstitutları ilə Əməkdaşlıq Departamentinin rəhbəri Aysel Yaqubova və Avrupa Şurası'nın Bakıdakı nümayəndəliyinin rəhbəri Piotr Siç keçirib. Ümumi büdcəsi 2,5 milyon avro olan 4 ölkəyə məxsus layihə Avropa İttifaqı və Avropa Şurası tərəfindən birgə maliyyələşdiriləcək. İqtisadi cinayətlərin qarşısının alınması və onlarla mübarizə üçün institusional potensialın gücləndirilməsinə, vasitəçiliyi təşviq etməklə məhkəmə islahatlarının dəstəklənməsinə, qadınlara qarşı zorakılığın qarşısının alınmasında və ona qarşı mübarizədə bərabərliyin təşviqinə yönəldiləcək. Xüsusi ölkələrə yönəlmiş layihələrə əlavə olaraq, Azərbaycanın iştirak etdiyi 3 regional səviyyəli layihə iqtisadi cinayətkarlıqla mübarizəyə, bərabərliyin və ayrı seçkiliyin təşviqinə, qadınların ədalət mühakiməsinə çıxışının asanlaşdırılmasına yönəldiləcək. Ölkədə həyata keçirilən islahatlar çox şaxəli tədbirlərə ehtiva edilir. Bu sırada aidiyyəti yeni qanunvericilik aktlarının qəbul edilməsi, dövlət idarəçiliyi, ədliyyə, Əhəmin sosial müdafiə sahəsində tətbiq edilən yeniliklər və s. sadalana bilər. Ədliyyə hüquq sistemində son illərdə həyata keçirilmiş tədbirlər sırasında kommersiya mübahisələri ilə məşğul olan xüsusi ixtisaslaşmış məhkəmələrin yaradılması, cəza siyasətinin humanistləşdirilməsi, mülki prosedur qanunvericiliyinin təkmilləşməsi, mübahisələrin alternativ həll mexanizminin yaradılması xüsusilə qeyd olunmalıdır.